Zaqatalada narkotik vasitələrin dövriyyəsinə qarşı əməliyyat keçirilib. Zaqatala rayon polis şöbəsinə daxil olmuş əməliyyat məlumatı əsasında keçirilən tədbir zamanı üzərində külli miqdarda narkotik vasitə daşıyan Gəncə şəhər sakini Vidadi Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Şəxs axtarış zamanı ondan 5 kilogramdan artıq marihuana aşkar edilərək götürülüb. Saxlanılan şəxs ifadəsində həmin narkotik vasitəni Gəncə şəhərindən Zaqatalaya satmaq məqsədi ilə gətirdiyini deyib.